Tofiq Mahmudov 1931-ci il noyabrın 6-sında Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunda anadan olmuşdur. Orta təhsilini Bakıda 31 sayılı məktəbdə almış, daha sonra 1949-54-cü illərdə Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsini bitirmişdir. Əmək fəaliyyətini isə 1954-cü ildə Azərbaycan Mədəniyyət Nazirliyinin Mədəni Marif Müəssisələri İdarəsində metodiki kabinetin metodisti kimi başlamış, 1958-61-ci illərdə Azərbaycan Müəllimi qəzeti redaksiyasında xüsusi müxbir kimi, 1961-ci ildən Göyərçin Jurnalı redaksiyasında ədəbi işçi olmuşdur. İç şiiri kəsməsəm də, görməsəm də 1953-cü ildə İnqilab və Mədəniyyət Jurnalında dərc olmuşdur. 1976-cı ildən Göyərçin Jurnalı redaktor vəzifəsində işləmiş, bədii tərcümə ilə də məşğul olmuşdur. Onun tərcüməsində Xuda Berlufanın Quşsüdü, İsabək İsaqovun Hər şeyi öyrənmək istəyən kitabları işıq üzü görmüşdür. Əsərləri xarici ölkə xalqların dillərinə tərcümə olunmuş, Azərbaycan Respublikası Uşaq Fondunun Başı Şöbəsinin sədri 1989-cu ildən ilə həmin rəyasət heyətinin üzvü olmuşdur. Azərbaycan Yazıçılar Birliyi Uşaq və Gənclər Ədəbiyyatı Şurasının sədri, keçmiş Əsər Yazıçılar İttifaqı Uşaq və Gənclər Ədəbiyyatı Şurasının üzvü seçilmişdir. Azərbaycan Ali Sovet Rəyasət Heyətinin fəxri fərmanı ilə təltif edilmişdir. Tofiq Mahmudov 1997-ci il aprelin 4-də Bakıda vəfat etmişdir. Şairin adına Tofiq Mahmudov mükafatı təsis edilmiş və həmin mükafat hər il ən yaxşı uşaq şeirlərinin müəlliflərinə təsis edilmişdir.